Salam aleyküm. Bu xarmaqon qazı deyildi. Qiyməti mən 40 manat demişəm. Səhv demişəm. Neçə yaddır bunun qiyməti? 380 manat. 380 manat. Çəkiliş biraz yaxşıdır. Evdə yer satılır. 380 manat xarmaqon qazı. Bu Azərbaycan dilində adı nədir? Təpədağ qazı. Təpədağ. Təpəsində dağ olur. Xarmaqon qazı qiyməti 380 manatdır. Bambu qazlı, bambu qazı maraqlanan çox oldu. Ailə şəklində alanlar pulu 3 ay geri qaytarılır. Bu dayının nömrəsini yazacağam ora. Əgər maraqlanmaq istəyən kimin nə sualı oldu? 2-yədi buna qazıdır. 380 manat. 380 manat. 300. Bir dənəsi da. Hə, bir dənəsi. 2 fərə bir xoruz 100 manat. Bu qazı alanlar 3 ay pulu geri qaytarılır. Yəni bunun həvəskarı var da. 6 manat yumurtasını geri alır. Satdığım adamdan 6 manat yumurtasını geri alır. Yəni qarantidə verilir də. Yəni bala verməsinə qaranti verilir. Çünki yerli istehsaldır, bu xaricdən gətirmə deyil. Uzun illərdə Azərbaycanda saxlanılır. Yəni dayın nömrəsini qoyacaq. Əgər bu qazına kim maraqlansa, baxdıq çox adam maraqlanır. Yəni dayın nömrəsini qoyacaq, əlaqə saxlayırlar.